الله يا الله، الله سبحان الله، الله يا الله، الله حمدا لله. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله على سيدنا محمد وآله الطاهرين. Salam, hörmətli tələbələr, hər vaxtınız xeyir olsun. Artıq bir neçə dərsdir ki, biz bank hökmləri barəsində danışırıq. Dedik ki, necə edə bilərik ki, bankları İslami edək və banklardan ribanı götürək. Dedik, banklardan ribanı götürmək üçün əsasən biz kredit müqaviləsini bankdan yığışdırmalıyıq, onun yerinə sair müqavilələr qoymalıyıq. Amma bildiyiniz kimi, bankın fəaliyyəti əsasən iki cürdür, yəni iki tərəfdəndir. Bir tərəfdən sərmayələri cəzb edir, bir tərəfdən sərmayələri paylayır. Və bu, dünya banklarında, adi banklarda hər iki tərəfin cəzb edilmə proses və paylama prosesinin mahiyyəti hər ikisi borcdur. Və çünki cəzb edəndə müştəriyə faiz verir və paylayanda müştəridən faiz alır, bu ribadır və İslam dinində və İslam şəriətində haram buyurulubdur. İslam alimləri və İslam mütəfəkkirləri bir sıra yollar qoyublar ki, mən onun məşhur yolundan söhbət etdim. Dünyanın bir çox yerlərində, istər şiə məzhəbli yerlərdə, istər sünni məzhəbli yerlərdə bu dediyim modellərdən istifadə olunur. Mən onun əsaslarından danışdım, çox qısa şəkildə. İstəsək, biz bankdarlıq barədə söhbət edək, bankçılıq barədə söhbət edək. Ən azı, bir cüman edirəm, bir 30 dərs bu şəkildə istəyir, bəlkə də çox ki, biz bu barədə söhbət edək. Amma bir neçə dərsdə qısa bir məlumatlar veririk ki, ümidvarıq inşallah səmərəli olsun. Bəlkə də bu dərsdə ya gələn dərsimizdə bu bəhsi ümumiyyətlə bitirək və növbəti dərslərə, yeni qarşıya gələn məsələlərlə tanış olaq. Bankda ümumiyyətlə üç hissədən ibarətdir. Birincisi, sərmayələri cəzb etmək, ikincisi, sərmayələri paylamaq və yaymaq, üçüncüsü, bankın sair xidmətləri öz müştərilərinə. Ki, biz belə etməliyik ki, bu üç hissənin üçündə də riba hasil olmasın. Bank hansı yollarla sərmayələri cəzb edir? Mən bir modelini deyirəm, yəni çox yollar ola bilər. Birinci yolu, burada biz bir neçə yolları qeyd etmişik. Qoyun sizə tam geniş bir yolundan söhbət edeyim, əgər indicə burada, bəli, bəli, mümkündür, bəli, bu cürə danışaq. Birinci yolu budur ki, müştərilərin sərmayələrini cəzb etsin. Hansı yollarla, hansı hesablarla? Bankın yanına müştərilər gəlir, hesab açır, cari hesablar və əmanət hesabları. Cari və əmanət hesablarının hər ikisinin mahiyyəti borcdur. Borc mahiyyətini gətirir. Banka borc bir hesab açır, cari hesab. Banka borc verir. Bank da onun pulunu saxlayır, istədiyi vaxt qaytarır ona. Və yaxud gəlir banka əmanət qoyur, bu əmanətin mahiyyəti borcdur, istədiyi vaxt gəlir əmanətini götürür. İndi sual edə bilərsiniz, bəs dediniz, bankda borcu yığışdırmaq lazımdır, krediti yığışdırmaq lazımdır ki, riba olmasın. Cavab: bu iki hesabda riba yoxdur. Nə üçün? Çünki bank onlara heç nə vermir. Nə cari hesabda müştəriyə bir pul verir, nə əmanət hesabında. Heç bir nə əmanət hesabında, nə cari hesabda müştəriyə heç bir şey vermir. Yaxşı, bəs nə üçün müştəri gəlir ora pul qoyur? Nə maddi marağı var? Maraq bundan ibarətdir. Cari hesablar bundan ibarətdir ki, cari hesabın adından məlumdur. Yəni, istədiyim vaxt mən o pulu götürə bilirəm. Cari hesabda müəyyən nömrələnmiş çeklər verir bank sizə.
Və siz onunla, o çeklərlə alver edirsiniz. Yəni, milyonlarla pulu özünüzlə daşımırsınız. Adətən, böyük ticarətlə məşğul olan insanlar və hamı da bu işi görə bilər. Bu işlə məşğul olurlar. Artıq müxtəlif yerlərə, şəhərlərə, ölkələrə öz çeklərini aparırlar. Yazır 1 milyonluq, 100 min manatlıq, 10 min manatlıq, 1000 manatlıq alver edir. Yazır ora 100 min manat, 10 min manat, 5 min manat, 1000 manat imza vurur, verir. Artıq o çeki götürən istər, ya tarix qoyur o çekə müəyyən vaxta qədər, ya həmin günə tarix qoyur. İstədiyin vaxt müraciət edirsən, bankdan nağd pulunu alırsan. Əgər bankda pulun varsa. Bu cari hesablardır. Yəni, mən nə üçün pul gəzdirəm özümdən təhlükəli olsun? Hesab olur. Və buna görə də pulsuz, yəni mən də bu işi görürəm, mənə də sərf edir bu. Pulu banka qoyuram, istədiyim vaxt çəkirəm, müştəriyə verirəm, müştəri gedir bankdan, mənim hesabımdan pulu götürür. Yəni, mənim imzam olmalıdır, mənim nömrələnmiş çəkim olmalıdır. Heç kəs ondan istifadə edə bilməz. Yaxşı. Amma ikinci hesab əmanət hesabıdır. Əmanət hesabında mümkündür bir dəftərçələr versin, mümkündür bu günləri kartlar da verirlər əmanət hesabında. Əmanət hesabında bu günləri sizlərin çoxunun əmanət hesabınız var. Misal üçün deyirəm. Misal üçün. Bu günləri bir çoxlarınızın, ya sizlərin deməyək də, deyək ki, atalarınızın, sizlərin çoxu cavandır. Əlində olan pensiya kartları, təqaüd kartları əmanət kartlarıdır. Yəni, nə deməkdir? Yəni, o həqiqəti təqaüd kartı deyil ki. Yəni, həmin bu günləri sizin əlinizdə olan Kapital Bankın misal üçün kartı, o demək deyil ki, yalnız təqaüd kartıdır. Təkcə pensiyaları tökə bilər ora. Xeyr, orada siz bank hesabınız var, gedin milyonlarla həmin hesaba banka pul qoyun. Sadəcə olaraq dövlət sizin əmanət hesabınıza sizin pulunuzu tökür. Kitabça deyil, dəftərçə deyil, bir kart ver, istədiyiniz vaxt, istədiyiniz qədər o kart götürə bilirsiniz. Yaxşı, bank belə bir hesab açır, əmanət hesabı. O əmanət hesabının nə maddi maraqı var? İndi bizim cəmiyyətdə bir çoxlarına pensiya təqaüdə görə açıblar tökür. Başqa bir iş yoxdur. Mənə nə maddi maraqı vardır ki, gedirəm özüm üçün? Məsələn, mənim özümün neçə bankda əmanət hesabım var? Nə üçündür bu? Nə üçün buna marağım var mənim? Mümkündür məndə də siz kimi olsun. Amma nə üçün müştərilər buna cəzb edilirlər? Buna xatirdir. Bank bəzən müştəriləri cəzb etmək üçün müəyyən bir şeylər boyun alır onlara. Məsələn, riba da olmasın. Caizələr onlara boyun alır, hədiyyələr onlara boyun alır. Belə ki, demir pul verin, hədiyyə verəcəm. Xeyr, hər bir 100 manat bir imtiyazdır. 1000 manat 10 imtiyazdır, 10 min manat 100 imtiyazdır. O imtiyazlar püş yatılacaq axırda. Kimin adı çıxsa, o bir maşın udacaq, bir ev udacaq, bir deyək ki, soyuducu, paltar yuyan maşın, toz soran və s. Bunlar təşviq edicilərdir və heç bir işğalı da yoxdur. Bəs cəzb etmə metodunun və yolunun biri borc üsulu ilədir. Bu yolla dedik, heç bir işğal yoxdur. Amma ikinci, pullar ki, bankda qoyulur, bank cəzb etmə yollarında banka pul qoyulur, əmanət qoyulur, depozit qoyulur. Artıq orada maraq cari hesab deyil ki, pulu buradan qoyum, orada götürüm, müştəriyə verim, çək-çəkim. Maraq bu deyil. Maraq əmanət qoymaq da deyil. Maraq hədiyyə udmaq da deyil. Bunların heç biri deyil. Qədimdə yadınıza gəlir ya eşitmişsiniz babalarınızdan, atalarınızdan. Bəli, Sovetlər İttifaqında da, yəni Sovet hökumətinin vaxtında da belə bir şeylər var idi ki, pul qoyururdular və bunlara zayomlar verirdilər. Bu zayomlar oynayırdı. Bunda heç bir işğalı yoxdur. Müəyyən bir deyirsən, bunlar hədiyyələr odurdu. Bunların işğalı yoxdur. Təqribən bu əmanət hesablarında bu cürdür. Hər kəsin bankda pulu vardırsa, amma onlara imtiyaz verilir, o imtiyazın nəticəsində udurlar. Bəs burada indi növbəti hesabda ki, müştəri açır, burada nə əmanət marağı vardır, burada əmanət qoymaq məqsədi də yoxdur, pulunun qorumaq məqsədi də yoxdur, cari hesab məqsədi də yoxdur. Nədir? Sərmayə qoymaq istəyir, birbaşa pul qazanmaq istəyir. Yaxşı, pul qazanmaq istəyən adi banklarda gedir 10 min manat qoyur. Deyir, nə qədər faiz verəcəksən? Deyir, 15% qoyuram. 16% verir ona, onun bank, onda bank hesab açıram. Hesabın mahiyyət nədir? Borcdur. Faiz gəlir üstünə 15, olur riba. Yəni, bunun məqsədi nədir? Məqsədi pul qazanmaqdır, sərmayə qoymaqdır. Yaxşı, bu nə etsin bu banklar? Bunlara nə etsin ki, bunları cəzb edə bilsin? Bu sərmayələri dedik ki, nümayəndəlik ünvanı ilə qəbul edə bilər. Diqqət edin ki, neçə dərsləri söhbət edirik. Bank onların vəkilidir, siz pullar verirsiniz mənə, sizin pullarınızı mən sərmayə qoyuram. Harada? Cüalə ilə,
müzaribə ilə, müzariə ilə, lizing əməliyyatı ilə, nisiyə satmaq ilə, sələf alveri ilə, tənzillə və s. Şirk müşarikətlə, mədəni şərikliklə, hüquqi şərikliklə, həqiqi şərikliklə. 7, 8, 9 müqavilə ilə sən müştərinin pulunu mən atıram iqtisadi necə deyərlər, cəryanına. Pul qazanır orada sənin pulun. Bu yollarla mən oluram vəkil, onun pulunu cəzb edirəm. O da ya qısa müddətlidir, ya uzun müddətli. Qısa müddətli ola bilsin 6 aydan 1 ilə qədər olsun, uzun müddətli ola bilsin, məsələn, 2 ildən 3 ilə 5 ilə qədər olsun və s. Hər bir bankın özünün burada öz modeli vardır və uzun müddətli sərmayələrlə qısa müddətli sərmayələrin təbii ki, qazancları çoxdur. Çünki uzun müddətli sərmayələr bir böyük layihələrdir, onun qazancı böyükdür. Qısa müddətli qısa layihələrdir, onun qazancı azdır. Ki, necə ki, kreditlərdə də bu cür olur. Uzun müddətli kreditlərin mənfəti faizi çox olur, qısa müddətli kreditlərin faizi az olur. Bu qədər cəzb etmə yolları ki, danışdı, yəni cəzb etmə yolları. Amma yaymaq yolları, pulu sərmayəyə qoymaq yollarını biz artıq danışmışdıq. Sadəcə olaraq xülasəsini deyirik. Birincisi, deyək ki, mübadilə, yəni burada konkret deyirik, yəni təqsim edirik. Mübadilə müqavilələri ilə, mübadilə, yəni verir və alır, alver kimi. Məsələn, onlardan biri alverdir, nisiyə alver. Dedik, maşını alır 10 minə, 12 minə nisiyə satır. Leasing, icarə bir şərti təmlik, leasing əməliyyatı. Bu da mübadilədir, çünki icarədir. Sələf alveri, yəni nisiyənin əksi. Başqalarının 1000 manatlıq malını qabaqcadan 800 manata alır, vaxt bitdikdən sonra 1000 manata satır, 200 manat qazanır. Və, bəli, tənzil deyil, bu sələfdir, əlbəttə mən səhv etdim, əgər tənzil dedimsə. Və tənzil artıq budur, sənin borcunu tənzilidir. Dedim ki, 1000 manat birinə, biri sənə borcludur, 1000 manat biri sənə borcludur, bir ildən sonra onu almalsan, sən o borcu ki, əlində çək onu təmsil edir, onu satırsan 800 manata banka, bank bir ildən sonra 1000 manatı alır o borc sahib borclu şəxsdən, 200 manat qazanır və cualə. Cualə də dedik ki, cualə də mübadilədir, yəni mənə pul verir, mən onun üçün iş görürəm ki, icarəyə oxşar bir yoldur. İkinci qərarlar şərikliş qərarlardır. Onlardan biri muzaribədir, söhbət etdik, pul bankdandır, ticarət başqasındandır və muzariədir, muzariə də nədir? Pul bankdandır, əkinlik, əkin etmək başqasındandır. Və müsaqat da mən demədim, müsaqat da bağbanlıqdır, əgər olarsa, bağbanlıq üçün biri alarsa. Həmin müzariə kimidir, sadəcə olaraq bağbanlıqdır burada, ağac əkmək məsələsidir burada, ağac becərmək məsələsidir burada. Və şərikliklidir, şərikliklik özü dedik, həm həqiqidir, həm hüquqidir, həqiqi mədəni adını da qoydu. Həqiqi şəkildə bir növ, əlbəttə bu bank tərəfdən olanda artıq həqiqi olmur, amma hər halda həqiqi də biz bunu deyə bilərik. Çünki bank başqalarının nümayəndəsidir burada. Ola bilsin, dövlət bankı, bu dövlət bankı deyil, bəli, xüsusi banklardır, başqalarının pulunu alır və bəli, həqiqi şərikliklik də olur. Bank şərikliyə girir başqası ilə, şərikli işlər görür. Və hüquqi şərikliş də vardır ki, hüquqi şərikliş biz dedik, səhmdar olan şirkətlərin səhmlərini alırıq və alırıq, satırıq, yaxud alıb satmırıq, alırıq orada sərmayə qoyuruq və qazanc edirik və bunlardır. Və həmçinin bu şərikliş müqavilələrdən əlavə birbaşa bunun birbaşa sərmayə qoymağı var, yəni bank pulu götürür, birbaşa müəyyən layihələri, mühəndislərin vasitəsilə müəyyən layihələri işləyir, pul qazanır. Və üçüncü bölümü bankın sair xidmətlərdir ki, bank bir sıra qiymətli çekləri alıb satması ilə məşğul olur və valyuta və qızıl sikkələr alveri ilə məşğul olur və bank zəmanətləri sadir edir və s. müştərilərin əmanətlərini qoruyub saxlayır. Müştərilərin əmanətlərində, məsələn, qısasını deyim bu şəkildə, müştəri gətirir, təsəvvür edin, qızılı var. Bir, ona kassa verir, o kassanın iki dənə haçarı olur, adətən iki kilidi olur. Onun bir kilidi müştəridə olur, bir kilidi ayrı-ayrı kilidlərdir. Ayrı-ayrı açarlardır, bir açarı bankda olur ki, heç biri bir-birinin icazası olmadan onu aça bilməz. Onu əmanətini qorur, istədiyi vaxt gələr əmanətini götürür. Bu yolda da bank bu xidmətlər vasitəsilə pul qazanır. Bununla da
Bəhsimizin demək olar ki, əsas hissəsi, İslam Bankının əsas hissəsi qısa şəkildə başa çatır və sadəcə olaraq növbəti dərsimizdə bir sıra müştəhidlər, hətta bu rəbəvi banklarda da, yəni bu bugünkü banklarımızda da bir sıra yollar qoyublar ki, inşallah ondan söhbət edəcək. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuh. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي فمن لي